Salam əziz kanalımın izləyiciləri. Bugün sizi növbəti olaraq müzakirə saatında mən Vəfa Fərəcova salamlayıram. Qonağımız Turan İnformasiya Agentliyinin rəhbəri Mehman Əliyevdir. Mehman müəllimlə bugünkü görüşümüzün söhbəti əsasən Azərbaycanda mətbuatın vəziyyəti olacaq və son günlər baş verən hadisələr onu da göstərdi ki, mətbuatın vəziyyəti heç də ürək açan deyil. Yəni, misal üçün söz gətirək ki, Dağıstanda Azərbaycanlara qarşı baş verən zorakılıq hadisəsində. Demək olar ki, Azərbaycanın barmaqla sayılacaq mətbu orqanı bu hadisəni işıqlandırdı. Digər deyək ki, sözdə müstəqil olan telekanallar və digər, məsəl üçün, dövlət agentliyi və ona müqabil kivlər, demək olar ki, bir kəlmə də olsun bu hadisə barəsində danışmadı. Bunu siz necə dəyərləndirirsiniz, Mehman müəllim? Bilirsiniz, bu problemin bir sıra tərəfləri var. Birinci növbədə əlbəttir ki, mətbuat hadisəni yaratmır. Mətbuat hadisəni işıqlandırır. Və əgər və mən fikir verdim ki, yəni diqqəti çəkdi ki, daha çox mətbuat haraya qaldırdı və problemi göstərdi ki, orada var, belə bir problem var. Sosial şəbəkələr. Amma hakimiyyət sanki bunu görmürdü, susurdu. Vazimi tədbirlər görmürdü. Və əlbəttə ki, onun bağlı mətbuata da açıqlamalar verilmirdi. Yəni, biz deyəndə ki, niyə hökumət yönüllü və hökumətin nəzarətində olan mətbuat susur? Çünki var gözləyirlər ki, tapşırıq ki, nə yazmaq, nə yazmamaq, aksentləri nəyə vermək və s. Yəni, bu asılıq böyük problem yaradır. Və əgər hakimiyyət və konkret olaraq hökumət öz işini düzgün apara bilmirsə, bu cür hadisələrə vaxtında reaksiya verə bilmirsə, işi təşkil edə bilmirsə, əlbəttə ki, birinci növbədə biz hökuməti qoymalıyıq öndə ki, bu problemi yaradıb. Əslində, biz çoxdan da müşahidə edirik ki, bu pandemiya dövrü başlayandan sonra sərhədlər bağlandı və bu problem yaranırdı artıq. Çünki sərhəddə artıq insanlar əlbəttə ki, evə qayıtmaq istəyir, ya kimsə buradan çıxmaq istəyir. Yəni, bu təmzinləmə, sərhəd təmzinləməsi əlbəttə ki, planlaşdırılmış şəkildə həyata keçirilməli idi. Biz bunu görmədik. Yəni, sanki burada xaos var. Ümumiyyətlə, bu pandemiya ilə mübarizəni biz götürsək, xaotik bir vəziyyət var. Hökumətin hansısa bir ardıcıl və düşünülmüş dərindən planı yox. Sanki taktiki hansı ki, addımlar atır və kimin başına birdən hansı bir fikir gəldi, ideya gəldi, onu yedirməyə başlayır. Fəsadlar hesablanmır. Gəx ləğv olunur, demək o ki, karantin rejimi gəx bərpa olunur, gəx sərtləşdirilir, gəx geriyə çəkilir. Bax, bu aramızı onu göstərir ki, bilirsinizmi, hökumətin, bax, bu kritik vəziyyəti, krizis dövrüdür və kritik vəziyyəti hər şey çılpaq şəkilində görünür. Və biz görürük ki, bizim hökumətimiz nə hökumətdir. Bu böyük bir problemdir, yəni bu millət üçün, bu xalq üçün böyük bir problemdir əslində. Və qayıdırıq təzədən bu Dağıstan məsələsinə. Yəni, hökumət vaxtında tədbir görsəydi, mən hesabım ki, çox problem də yaranmazdı, düzgün siyasət aparılsaydı. Yaxşı, problem yarandıbsa, ola bilər, force major bir vəziyyətdir, ardansa birdən-birə, nə bilim, 1000 nəfər adam gəldi, çıxdı ora, olsun. Yəni, bunu yenə də həll eləmək lazımdır, onlara yardım göstərmək lazımdır. Heç olmasa, keçirə bilmirlərsə, orada nəsə eləmək lazımdır. Əslində, biz burada, Abşeronda demək olar ki, tikildi bu çevik hospital, təzə hospital. O tikilməlidir sərhəddə, sərhəd olan yerdə, ardan ki, axın ola bilər. Əsas orada güc orada toplaşmalı idi və hər hansı insan gəlirsə, onlar mütləq qabul olmalı idi və yerləşdirilməlidir, karantin rejiminə yoxlanmalıdır, xəstədir, xəstə deyilsə, buraxın geçsin. Yəni, bu nə problem var axı? Ona görə də, bax, bu problem qaynaqlanır hökumətin bacarıqsızlığı nəticəsində. Çıxıb orada, nə bilim, qərargah yaradıb o gündən bizə məlumat vermək ki, nə bilim, puan qədər adam xəstələnib, yoxulub, puan qədər ölüb və puan qədər, nə bilim, sağalıb. Bu, hökumətin təksə işi deyil axı. Bu, deyək ki, Səhiyyə Nazirliyi, ya, nə bilim, təbibdir, nədir, onlar bəlkə nəsə deyə bilir. Hökumət daha başqa bir şeylər bizə təqdim eləmədi. Əslində, bir gün Azərbaycanda böhran vəziyyət yaranıb. İnsanlar böhran içindədir. Hökumət bu böhrandan necə çıxacaq, vəziyyəti necə düzəldəcək, bundan danışsınlar. Onu da demirlər, onu danışmaq çünki planları yoxdur yəndə. Bu da böyük bir problemdir.
Və biz gəldik təzədən, belə deyək, mətbuatın öz fəaliyyəti məsələsi. Əlbəttə ki, biz müstəqil mediyayıq. Biz gözləmirik ki, bizə kimsə tapşırıq verəcək və s. Və bizim üçün, əlbəttə ki, bizim yəni, bu problemlə bağlı mən də danışıram. Bizim soydaşlarımızın o tərəfdə vəziyyətə düşməyi bizi narahat eləyir və ona görə də biz hay-hara qaldırırıq ki, problem var, həll eləmək lazımdır. Təzyiq eləyirik əslində, informasiya təzyiq eləyirik hökumətə. Hökuməti sanki qıcıqlandırırıq ki, sən hərəkət elə. Təəssüflər olsun ki, bu belədir. Amma mən yenə də qeyd eləmək istəyirəm ki, bax, bu vəziyyətdə, bu kritik vəziyyətlərdə müstəqil medianın dəyəri və mövcudluğu nə qədər vacibdir bu cəmiyyət üçün və dövlət üçün özü üçün də. Çünki biz bunu eləməsəydik, dövlət də hərəkət eləməzdi. Ona görə də siz indi bax, bu sualları verdiniz. Bu suallar, mən biraz belə deyək, ətrafı bunu xırdaladım. Yəni, söhbət daha geniş və daha ciddi məsələdən gedir. Və əgər biz bugün dövlükdə dövlət, hakimiyyət, hökumət və kütləvi informasiya vasitələri münasibətləri biz götürsək və informasiya siyasəti, bu Azərbaycanda demək olar ki, bunun yenidən qurulması və normal vəziyyətə gətirilməsi üçün böyük bir ehtiyac var. Yəni, çox maraqlı məqama toxundunuz ki, yəni, informasiya siyasətinin təzədənən yenidən baxılması labiddir. Çünki bildiyimiz qədər Prezident Administrasiyasının İctimai Siyasi Şöbəsinin müdürü Əli Həsanov yəni, son demək olar ki, bir 20 il mətbuata nəzarəti öz əlinə götürmüşdü. Hətta yəni, mətbuatın boz kardinalı adlandırılırdı ki, yəni, o nəzarət edirdi, tapşırıqlar verirdi, müstəqil mətbuatın da fəaliyyəti demək olar ki, qadağalara məruz qalırdı. Yəni, artıq o vəzifəsindən kənarlaşdırılıb, KİVDF-nin sədri də kənarlaşdırılıb. Yəni, indi siz yəni, bu vəzifədən alınmalar, yeni təyinatlar, sizin fikrinizcə, yəni, mətbuatın fəaliyyətinə, həmin o informasiya siyasətinin yenidən hazırlanması, yəni onun yürüdülməsi ilə bağlı nə kimi gözləntiləriniz var? Birincisi, Əli Həsənovun vəzifədən getməsi bu çox böyük bir nailiyyət oldu. Çünki həqiqətən də bu adam Azərbaycan mətbuatının iflic vəziyyəti salması, ümumiyyətlə Azərbaycan mətbuatının, mən demək var ki, darmadan olmasında çox böyük bir rolu olub. Çox böyük rolu. Yəni, mən onu vaxt ilə demişəm ki, bu adam elə bir məsuliyyətə cəlb olmalıdır ki, əslində bu təkcə medianın problemi deyil və biz indi bax, bu məsələni Dağıstan məsələsini gətirdik. Bu, bazı bir epizoddur. Bu, dövlət siyasəti, informasiya siyasətinə vurulduğu böyük bir ziyandır və zərbədir. Və burada gedir təhlükəsizlik məsələləri, başqa məsələlər, bu çox ciddi məsələdir. İnformasiya təhlükəsizliyi məsələsi durur ortalıqda. Çox ciddidir. Biz informasiya əsrində yaşayırıq. Ona görə də onun getməyi mən hesab edirəm ki, vacib olub və məsələn deyək ki, biz bu yaxında Qovu Məhərrəmli ilə müsahibə getdi bizdə. Biz maraqlanırdıq televiziya kanallarında durum necədir. İndi o ekspertdir və yaxşı bilir, izləyir. Telekanalları. Əslində, müsbət demək olar ki, tendensiyaları qeyd elədi. Amma biz yenə də qayıdırıq həmin o öz fəaliyyət. Mənə elə gəlir ki, daha çox o biraz sərbəstlik alındı telekanallarda. Həmin o yırtıcı bir nəzarət yoxdur Əli Həsənov tərəfdən. Və ona görə də müəyyən dərəcə kim nə bacarırsa, müəyyən bir çərçivədə hərəkət eləyir, müəyyən bir dəyişikliklər demək ki, həyata keçirir ki, auditoriyanı cəlb eləmək, auditoriyanı təmas yaratmaq və s. Bu tendensiyalar var. Amma bir problem var ki, mən və başqaları da hələ ki, heç bir dövlət, yeni dövlət informasiya siyasətin haqqında hansısa bir açıqlama, hansısa bir formada, hansısa bir sənədin o mövcudluğunu biz görmürük. Bir. İkincisi, bugün bu informasiya siyasətini kim aparır? Biz onu bilmirik. Heç olmasa orada bilinirdi ki, ideologiya Ramiz Mehdiyevdir, Əli Həsənovdir. Bugün kimlərdir? Boşluqdur, yoxdur. Bu da böyük problemdir artıq. Bu da böyük problemdir. Ona görə də burada hər şey başlamalıdır. Bax, birinci növbədə siyasi iradədən, yəni hakimiyyətin informasiya sahəsində yeni siyasəti nədən ibarətdir? Yəni, bu keçmiş siyasətin davamı olacaqmı? Yoxsa yeni bir? Yeni bir şey təzədən qurub olacaqmı? Yəni, hansısa bir simbioz olacaq? Biz bilmirik, ələ ki. Və boşluq var. Və mən istəyirəm ki, bu yol verilməzdir, çünki bu ciddi bir məsələdir, ciddi bir sahədir.
və burada ciddi bir yani, namuya yani olmamalıdır da, çünki informasiya belə bir şeydir ki. Əslində belədir. Əslində biz elə ki görürük ki, hökumət tərəfindən biz götürsək, hakimiyyət tərəfindən elə ki orada iş üslubu, yaxın yanaşma qalıb köynə qaydada. Yenə də tapşırıqlar verilir, yenə də informasiya məhdudlaşdırılır. Yenə də kütləvi informasiya vasitələrinə yanaşma bizimkilər ya bizimkilər deyirlər və s. bu yanaşmalar qalır. Kim bizdən deyilsə bizə qarşıdır. Yenə də çirkli pulların axımını davam edir maliyyələşdirilməsi medyaların. Bu da çox ciddi zərbədir medianın müstəqilliyinə və o bir tərəfdən isə dövlət büdcəsinə və s. Çünki əslində media, kommersiya qurumlardır və onlar pul qazanmalıdır və dövlətə vergilər verməlidir, sosial fondlar ödəməlidir. Yəni, bunlar media, bunlar biznes subyektləridir. Və bizdə belə bir vəziyyət yaradıb var ki, biznes subyektlərini dövlət maliyyələşdirir. Bu, anormal bir vəziyyətdir və bizim dövlətimizin bugün iqtisadi böhrana düşməyinin səbəbi də odur. Əslində, bütün iqtisadiyyat bu gündədir bugün. Bütün iqtisadiyyat bu gündədir. Amma ancaq büdcə pulların oğurlanması, mənimsənməsi və s. bununla məşğuldular. Ona görə də bu böyük bir məsələdir və biz mediadan danışırıq, bu media sayəsində və dövlətdə də, hakimiyyətdə, dövlətdə bu prinsiplər dəyişməlidir. Biz elə bunları görmürük. Kadr dəyişiklikləri var. Ancaq real addımlar, prinsiplər və yanaşmalar da dəyişməyib hələ ki. Məsələn, biz bu yaxında izləyirik də, məsələn, tenderlər keçirilir. Tenderlər nə deməkdir? Tenderlər dövlət tərəfindən ayrılmış vəsaitlərdir, hansısa bir nazirliklər üçün, ya icra hakimiyyətləri üçün, başqa bir dövlət qurumları üçün ki, onlar müəyyən işlər aparsın, müəyyən layihə həyata keçirsin və bunun üçün də tenderlər keçirilir ki, müsahibələr hansı şirkət daha yaxşı təklif verəcək, daha yaxşı iş görəcək. Ancaq bunlar nəyə görə? Onlar nazirliklər özləri bu firmaları, bir günlük firmaları yaradırlar, demək olar, onları qalib eyvan edirlər, o pul var deməli orada şişirdilir deməli layihələr. Və vəsaitlərin böyük hissəsi mənimsənilir, bölüşdürülür. Yəni, bunlar bir dövlət orqanları bundan məşğuldurlar. Biz xeyli bundan yazırıq, başqa kişilər, müstəqil media var bundan yazır. Bu, hələ də problem qalır. Yəni, demək istəyirəm ki, tövlükdə yeni bir siyasətin, özü də mən qeyd eləmək istəyirəm ki, bir böhrandır. Bu təkcə, deyək ki, bu pandemiya bir sağlamlıq olan bağlı məsələ deyil. Daha öncədən yaranmış. Bəli, bir xeyli adam işsiz qalıb, iqtisadiyyat çökür, neftin qiyməti, biz neftdən asılıyıq, qiymət çox aşağıdır və ona görə də artıq tapşırıqlar verilib ki, büdcədə kəsirlər olsun, azalsın və s. Bu aramızı təsir edir. Və bundan çıxış yolları nədir? Neyin əməliyik? Mən cəmiyyətlə heç bir diyaloq yoxdur, heç bir danışıqlar yoxdur, heç bir diskussiyalar yoxdur, müzakirələr. Bu, ümumilli problemdir. Təkcə hökumətin problemi deyil. Və mən qeyd edirəm, istəyirəm ki, bizim hökumətimiz silsilə olaraq bizi elə bir böhrandan çıxmırıq, obrisi böhrana salırlar bunlar. Böhranlarda yaşayırıq biz. Yəni, biz artıq görürük ki, bacarmırlar. Bacarmırlarsa, başqaları ilə otursunlar bu məsələləri, müzakirə eləsinlər və yardım istəsinlər və s. Əlbəttə ki, bunlar olmalı. Bax, bu mediyalarda bunlar getməlidir. Mediyalarda bugün bu diskussiya var. Açırsan telekanallara təsir olsun ki, yenə də baxıram, konsert. Ay qardaş, bugün konsert günüdür, konsert lazımdır. Amma bugün müzakirələr lazımdır. Bugün insanların suallarını maraqlandıran, narahat edən suallarına cavab vermək lazımdır. Biz sabah nə gözləyir, biz nə hazırlaşmalıyıq. Bugün ümumiyyətlə cəmiyyətdə konsolidasiya prosesi getməlidir. Ay nə bilim, böyülürlər bu müxalifət, nə bilim, iqtidar, nə bilim, fankəs. Bu siyasətə son qoyulmalıdır. Yəni, əhalinin içində olan narazılığa bir növü oradan cavab gəlməlidir. Bəli, işin odadır ki, vətəndaş cəmiyyəti, media və siyasi partisi, mən bu dəfələr demişəm, bu böhranı var, yaratmayıb var. Bunlar bunun müəllifi deyil, müəllifi sizsiz. Və var ancaq sizə kömək eləmək istəyir, dəstək vermək istəyir, təkliflər verir. Mən görürəm, nə qədər təkliflər gəlir ki, özümüz də yazırıq ki, vəziyyəti bu cür dəyişmək lazımdır, bunu eləmək lazımdır. Biz təkcə tənqid eləmirik ki, pisdir. Təkliflər də veririk. Amma onlar elə, mən yenə qeyd eləmək istəyirəm ki, necə, media sayəsində başqa sahələrdə də vəziyyət eyni olaraq qalır, heç bir dəyişiklik baş vermir müsbətdə də olur.
Mehman Bey, dediniz ki, media qurumları bir növü biznes yəni strukturlarıdır da, öz-özündən, misal üçün, əslində, yəni, deyək ki, Turan İnformasiya Agentliyi sonunda xəbər hazırlayır, onu satır ki, oradan gəlir əldə eləsin. Amma hal-hazırda, yəni, reklam bazarı, bilirsiniz ki, yəni, reklam bazarında yenə reklamın da mənim, ancaq mənə olan, yaxın olan kivə verilməsi, yəni, siz demişkən, tənqid, yəni, müştəqil olan mediaya verilməməsi, bu da böyük bir problemdir. Və hal-hazırda, yəni, vəziyyət belədir ki, sizin dediyiniz kimi, yəni dövlət büdcəsində olan maliyyəni saxlayıb xərcləməməsi üçün, misal üçün kütləvi informasiya vasitələrinin inkişafında dövlət dəstəyi fondu yaradılmışdı 2009-cu ildə, hələ də fəaliyyət göstərir. Yəni orada da təbii ki, rəhbərlik dəyişikliyi oldu. Və artıq neçə aydır ki, orada yeni rəhbərlik var, lakin hələ də bir strategiya, bir iş prinsipi, siz demişkən, yeni bir fəaliyyət hansı növdə davam eləyəcək, hansı prinsiplərlə işləyəcək, yəni bir ortalığa bir strategiya çıxardılmayıbdır. Yəni bununla bağlı nə düşünürsünüz? Yəni hələ də eyni sizin sözünüzün davam olaraq köhnənin işini mi davam etdirəcəklər, yoxsa yeni nəsə fikirləşirlər deyə vaxt istəyirlər? Bunu birincisi başlayaq reklam bazarı. Reklam bazarı birbaşa bağlıdır iqtisadiyyatın durumundan. Və mən qeyd etmək istəyirəm ki, yəni bu beynəlxalq praktikada belədir ki, əsas reklam verici subyektlər bunlar kiçik və orta sahibkarlardır. Onların payına çox böyük bir reklam elanlar onların payına düşür. Azərbaycanda isə bu sahə kifayət qədər zəifdir. Uzaq başı ola bilər 10-15% civarındadır iqtisadiyyata bunların təsiri. Yəni böyük biz görürük ki, neftdir. Yəni sokar neftini təbliğ eləyəcək, reklam eləyəcək. Ya kimya kompleksi, ya nə bilim, başqa bir bu tipli şirkətlər, yəni Azersu, ya da nə bilim, Azeriqaz, məsələ deyirəm. Söhbiyyət bu subyektlərdən gedir. Və mən dünən metroya düşdüm, özüm maraqlanıram, baxdım löhbələrə, divardakı löhbələrə, görürəm ki, 95% sosial reklamdır, pandemiyayla bağlı və başqa, haradasa 5% reklamdır və löhbələrin böyük hissəsi də boşdur. Bu, media reklamı deyil. Buna deyirlər ki, sadəcə reklamı yoxdur. Niyə yoxdur? Çünki biznes subyektləri reklam vermir. O niyə reklam vermir? Deməli, bazarda heç bir fəaliyyət, fəallıq yox. Yəni istehlakçı ölü vəziyyətindədir. Alış-veriş yox. Və biz həqiqətən də görürük ki, dükanlar dabada bağlanır və s. Yəni, açıq olanlarda da zaten alış-veriş yoxdur. Bəli, və alış-veriş yoxdur. Biz 28 molun yanındayıq, mən girib baxıram. Alış-veriş yox. Yəni, bu göstəricidir. Bu, çox ciddi göstəricidir. Bu, buradan birinci bu növrədə. İndi bu krizis dövrüdür, böhran dövrüdür. Anlaşılan. Amma mən deyərdim ki, adi vaxtlarda da reklam bazarının həcmi kifayət qədər aşağıdır. Mən necə birinci dəfə dedim ki, kifayət qədər bu açıq, kiçik və orta sahibkarlıq çox zəifdir. Rəqabəti yoxdur. Ehtiyac yoxdur reklam eləməyə, çünki reklamı ona görə eləyirlər ki, malını satmaq, xidmətini yəni, satmaq. Satılmayan, yəni satış olmadığı halda da? Bəli, bəli, bu problem. Və ona görə bu problem olur. Məsələn, 2018-ci ilin biz götürsək, göstəriciləri vardı bizdə. Orada reklam bazarının həcmi cəmi göstərilir statistik komitəsi tərəfindən 8 milyona çatmır. Mən fikirləşirəm ki, ardınca böyük hissəsi gizlənilir deməli, çünki belə şey ola bilməz. Çünki onların böyük hissəsi düşür telekanallara, haradasa təxminən bir aşağısı 1-5-6 milyonda. Deməli, televiziya kanallarında mən inanmıram ki, çəkdir cəm olaraq bütün kanallarda ancaq 5 milyon olsun. Deməli, reklam pulları gizlənilir. Məncə, haradasa ola bilir 20 milyon civarında ola bilər. Ancaq bu çox balaca bir puldur. Yəni, heç nə deyil. Yəni, əslində, reklam bazarının həcmi ümumdaxil məhsulun 1%-ni təşkil edilməlidir. Əgər bizdə ümumdaxil məhsul deyək ki, 70 milyard manatsa, olmalı deməli 700 milyon manat. 700 milyon manat bir gün Azərbaycan mətbuatına siz versəniz, bu hansı mətbuat olacaq onda Azərbaycanda? Və əgər rəqabət olsa bunların arasında, görün necə şəkillənmə gedəcək, burada hər şey başlayır yüksəlməyə. Demək olar ki, yaradıcılıq səviyyəsi, peşəkarlıq səviyyəsi, müstəqillik səviyyəsi, etik normaların gözlənilməsi, çünki pis mətbuata heç kəs vəsait verməyəcək, yəni reklam verməyəcək. Bu, özünü kifayət qədər güclü təmzimləməyə başlayan bir mexanizmdir reklam, əslində, belənçə reklam olmasa. O, birisi tərəfdən isə bir şey də var ki,
deyək ki, bu beynəlxalq praktikadır. Reklama qoyulan hər bir dollar, ən aşağısı 2 dollar ya 200 dollar arası xeyir gətirir. Yəni, siz bir gün 700 milyon reklam bazarına qoysanız, deməli, haradasa iqtisadiyyatdan ən azı 1 milyard yarım vəsait tərzdən qayıdacaq. Yəni, bu formada, yəni reklamdan. Çünki o canlandırır iqtisadiyyatı və s. Bu çox vacibdir. İndi bax, bu reklam bazarının vəziyyəti Azərbaycanda real olaraq pis gündədir. Yəni, bizdə 0-1000-dən neçədir demək olar ki, ümumdaxil məhsulun normasından, yəni ben dediyim normadan, yəni, həcmindən. Yəni, yoxdur Azərbaycan reklam bazarı, bu reallıqdır. O reklam ki, siz deyirsiniz, varsa, cüzi, onu da yönəldirlər ancaq özlərinin kütləvi informasiya. Özlər, siz fikir verə bilərsiniz ki, hansı holding, hansı medianı maliyyələşdirir. Və vaxtı ilə mən araşdırma aparmışam, 2006-cı ildə mən deməli, bütün mən çap mətbuatını deyirəm. O vaxtı, məsələn, deyək ki, biz bütün çap mətbuatının satışını, pərkəndə satışı, bir də ki, deməli, abunə ilə satış. Biz hamısını əldə aldıq, elədik, bütün məlumatlar. Nə barəsə hamısı bizim əlimizdə idi. Və orada çox maraqlı şeylər vardı. Məsələn, deyək ki, bir qazet 60 nüsxə satırdı günə, ancaq onun reklam bazarının həcmi 250 min manat idi, dollardı. Əşası deyirəm, çünki biz onu götürdük, 50%-ə böldük ki, şişirməyək, 200. O birisində satırdı 25 dənə, 200. Birini verirdi, deyək ki, Gilan Holding, o birisini verirdi Azərsun Holding. Və başa çıxırız da, görünürdü ki, bunun arxasında Azərsun Holding durur, bunun arxasında Gilan Holding durur. Və bütün bu məlumatlar o vaxtı KDF-yə təqdim olunmuşdu. Ki, vəziyyətin və mətbuat şurası bunun xəbəri var idi. Yəni, vəziyyət nədir bizdə? Qazetlər ancaq tirajı yaxşı. Siz indi qayıtınız o məsələyə ki, mən xəbər satıram və xəbərdən. Açığını deyim ki, xəbər satmaq, o bilirsiniz, hansı dövr idi? Teleqraf dövrü. İnternet yox idi. Teleqraf vasitəsi ilə məlumatlar verilirdi qazetlərə, televiziyalara və s. Onlar bağlı idi var bu informasiya agentliklərinə, məsələn. Və o agentliklər Reuters kimi, məsələn, misal gətirəm, Associated Press, France Press və başqaları, TAS götürün, bunlar informasiya satışından pul qazanır. Çünki onlar məcbur idi var ki, onlardan şəkil də alsınlar, onlardan yazılı deməli, informasiya alsınlar ki, onları səsləndirsinlər ki, çap eləsinlər ki, qazetlərini doldursunlar və s. Bu belə idi. İndi internet dövrü, online rejimdə hər şey işləyir. İnformasiya bolluğu, hər şey keçib real olaraq reklama. Amma yenə də, yəni əhalinin güvəndi, deyək ki, seçim eləsə, misal üçün sizin dediyiniz o holdingləri maliyyələşdirdiyi qurumlarla Turan agentliyini götürsə, təbii ki, yəni Turan agentliyinə daha çox güvənilir. Çünki Turan agentliyində şişirdilmiş, yəni real olmayan hadisənin əks olunmadığını. Yəni, onun üçün deyirəm ki, əhali yenə də güvəndiyi bir kimi seçir. Yox, o başqa məsələ. Axı, mən özümü qudovandırıb saxlamalıyam. Hə, yəni, o da o imkansızdır. Əhali çox sağ olsun. İndi, məsələn, mən belə deyirsə, cəmiyyət işləyirəm, o başqa. Mənim vəzifəm ona düzgün, dürüst və obyektiv informasiyanın çatdırılmasıdır. Bu mənim vəzifəmdir. Hər bir jurnalistin vəzifəsidir və bizim peşə əxlaqı qaydalarında bu qeyd olunub, mətbuat haqqında qanunda da qeyd olunub və s. Bunu eləməliyik. O başqa məsələ. Amma mən pulu qazanmalıyam. Bəli. Ki, inkişaf eləməliyəm. Şəxsə yaşatmaq yox. İnkişaf yox, eləməliyəm. Təbii ki, yəni, ən azından rəhbərliyə elədiyiniz qurumda. Ona görə də bir yeganə bir yol reklamdır. Reklamda bir yoxdur. Reklamı vermirlər. Reklam qadağadır. Reklam ümumiyyətlə Əli Həsənov dövründən reklam demək olar ki, nəzarətdə idi və bizdə bir dənə bir hal olmuşdu ki, bir sığorta şirkəti bizə reklam verdi 3 aylıq, pulunu da ödədi və mən təcrübələndim, dedim ki, onlar sayta baxıblar. Deyirlər, baxıblar çox xoşlarına gəlirlər. Deyim, ola bilir ki, siyasət dəyişibdir artıq hakimiyyətdə, deyim, çox gözəl. Üstündən 3-4 gün keçdi, zəng edirlər ki, mənə gəldirdilər ki, zəng edir, təcrübə çıxardım reklamı. Deyim, niyə deyilə bilmirəm, deyim, həyəcanlı var ki, çıxardım. Biz dedik ki, bəs axı pulunu verdi, pulunu da istəmirik, heç nə istəmirik, çıxardım reklamı. Reklamı çıxardım. Bəli, aha, deməli, onlara təhqiq olub ki, nəzarət edirlər, monitoring aparı var. Sən onlara reklam vermişsən, səni çökdürərək. Yəni, söhbət ondan gedir. Ona görə də, bax, bu siyasət gətirib çıxarıb bu vəziyyətə. O ki, qaldı indi KDF məsələsi. KDF-nin yaradılması məsələsi biz vaxtı ilə bu təşəbbüsü irəli sürmüşdük. Düzdür, biz hakimiyyət haqqında çox yaxşı fikirləşirdik. Biz elə bilirdik ki, Mətbuat Şurasında yaradanda biz təklif elədik ki, Mətbuat Şurası
hökumətlə media cəmiyyət arasında bir vasitəçi olacaq. Sonra bu demək var ki, mətbuatın peşə və əxlaqi normalara uyğun fəaliyyətini tənzimləyəcək, buna doğru sağlamlaşdıracaq. Mətbuatı demək olar ki, hökumətə partnyor eləyəcək, söhbət ondan gedmir ki, biz qarşıdurmadan gedmir. Yəni, burada yeni bir, belə deyərdim də, mən deyirəm ki, bu yeni bir dövlət qurulur. Reallıq budur da, yeni dövlət. Və biz hamımız jurnalistik, həkimik, kim olur olsun, biz hamımız işləyirik, çalışmalıyıq ki, vətəndaş olaraq ki, dövlət inkişaf eləsin, sağlamlaşsın, güclənsin. Və biz hamımız özümüzü dolandıra bilək, gələcək nəsillər bizdən də yaxşı yaşasın. Yəni, bu yəni, normal bir yanaşmadır. Və ona görə də, məsələn, deyək ki, Mətbuat Şurasının yaradılması ideyası buydu. Biz kompromis idi ki, hökumətlə buna getdik. Ancaq onlar nə edirlər? Onlar götürürlər, əslində, axırında bu mətbuatı ələ aldılar və onunla da Mətbuat Şurasında, çünki Mətbuat Şurası media tərəfindən formalaşan bir, Mətbuat Şurasında deyək, idarə edin, mən deyək də. Mətbuat Şurasının sərçiləri var, media var. İdarəti formalaşanda qurultay keçirilir və kimlər səs verir artıq hökumətin tərəfindən alınmış mənzillərlə, pulla jurnalistlər, hansı ki səs verir ki, filan kəs olacaq Mətbuat Şurasının sədri ya idarə heyətinin üzvü və s. Və Mətbuat Şurasının da apardığı siyasət həmən o Əli Əhsanovların qurduğu siyasətə dəstəkdir, başqa bir şey deyil. Bu, mən deyərdim ki, bu mən həmişə demişəm ki, bu hakimiyyəti ya Prezident Administrasiyasının 5-ci bir təkəridir, yapışdırıblar bu, buna çevirilir. Bu bir tərəfi məsələdir və Mətbuat Şurasının, Azərbaycan mediasının bu vəziyyəti düşməsində indiki Mətbuat Şurasının çox böyük rolu var. Mən özüm Mətbuat Şurasının idarə heyətindən 2009-cu ildə özüm çıxdım. Mən özüm çıxdım, yəni buna etiraz olaraq ki, mən bu siyasəti dəstəklə bilmərəm. Ona görə də yəni, mübarizə apardıq, çalışdıq, nəyəsə dəyişək, eləyək, yenidən quraq, gördüm ki, yox, alınmır, varın siyasəti tam başqadır, faktik təklənirdik. Ona görə də bax, oradan çıxdıq, başqaları da belə oldu. İndi gəldik KDF. KDF-nin də yaradılması, biz onu ona görə təşəbbüs irəli sürdük ki, Azərbaycan mətbuatının iqtisadi dayaqlarını gücləndirmək və belə bir şərait yaratmaq ki, hər bir media öz qabiliyyətinə uyğun olaraq, öz bacarına uyğun olaraq, bəli, pul qazansın, inkişaf eləsin və bu bütövlükdə Azərbaycan mətbuatının mediasının iqtisadi dayaqlarının güclənməsi və inkişafına dəstək olmalı idi. Bu belə olmadı. Bu belə olmadı. Əslində, mənim yanıma gəldilər onda və mənə təklif elədilər ki, sən gəl KDF-nin deməli, idarə heyətinin üzvü ol. Yəni, orada deyəsən, 3 nəfər idi. Sənə mənzil, sənin biznes və yaşıl işıq, sənə nə bilim, başqa şeylər və s. Mən dedim ki, qardaş, mən bunu istəmirəm. Biz ona görə yaradmamışıq ki, biz oradan mənzil alaq, ya da ki, maşın verəcəklər, ya da mənə yaşıl işıq yandıracaqlar. Bizim deməli, məqsədimiz tamam başqadır. Ümum mətbuatın vəziyyətini yaxşılaşdırılmasıdır. Onun inkişafını təmin eləmək məsələsidir, iqtisadi dayaqların gücləndirilməsi. Bundan söhbət gedir. Ona görə də mən belə proseslərdə iştirak eləməyəcəm. Bu başdan deyirəm. Əgər siz bu yolu gedəcəksinizsə, mən bu prosesə girirəm. Yox, onda mən ora girməyəcəm. Sabah deməyəsiniz ki, Meyvan Əliyev gəldi, sonra getdi. Necə bu Mətbuat Şurasında oldu? Və mən ora getmədim. Yəni, bunlar bu işi görür. Demək, KDF nəyə çevirildi? KDF o da elə bir ki, say ki, bu QTL-lərə yardım fondu var. Azay Quriyevin rəhbərliyi edir. Bu da elə bir ki, mətbuata başlayıb qrantlar vermək. Axı, onun vəzifəsi, işi qrant vermək deyildi. Onun vəzifəsi və işi ondan ibarət idi ki, elə iqtisadi vəziyyət yaradmaq mətbuat üçün ki, reklam bazarını canlandırmaq və s. Mətbuat onu qazana bilsin, özü işləsin və qazansın. Yəni, adından bəllidir, inkişafına dəstək olmaq. Bəli, və onun məramiyyəsində və s. sənətlərinin hamısında, təhsil sənətlərinin hamısı qeyd olunub ki, onlar neyin əməlidir. Və prezidentin fərmanında da onlar qeyd olunub. Ancaq bunlar ondan o qırağa çıxmadı və əslində bu qrantların verilməsi yenidə mətbuatın ələ alınması deməkdir. Başqa bir şey deyildi. Bax, belə bir... Yəni, və onun sonu, əslində Əli Həsən, onun da sonu, KDF-nin də, nə bilim, Mırtışın da, hamısının sonu əqibəti belə olmalı idi. Çünki, bilirsin, Nəcib bəy oldu. Mən deyim də nə üçün. Çünki Azərbaycan hökuməti, hakimiyyəti cəmiyyətdə onlar nəzarət edildi, informasiya nəzarəti var idi. Var elə bilirlər ki, total nəzarət eləyə biləcəklər. İş ondadır ki, Əli Həsənov tarixçi idi, o informasiya işi böyürdü, məsələn, informasiya sahəsində bilmirdi. O düzək qoranlıq yox bu arada, heç bir şey.
Elə bilirlər ki, belə də gedəcək. Var, internetin gücünü, imkanlarını bu ara hesablamadılar. Dünya hara gedir? Və bilirsinizmi, o qədər sıxdı var ki, əlbəttə ki, müstəqil media var, müstəqil insanlar və bir gün mən də deyirəm, xalq jurnalistika deyirəm ki, xeyli deyirəm, istidatlı uşaqlar mövcud olur bir gün öz layihələri ilə, təklifləri ilə və bir gün o imkanı internet verir, YouTube, Facebook və s. Bütün dünyaya çıxmağa. Bəli, və əslində bir gün Azərbaycanda iki dənə informasiya məkanı yaranıb, biri hakimiyyətin nəzarətində altında olan, bir də ki, sosial şəbəkələr xalqın nəzarəti altında olandır. Və bu sosial şəbəkələr yüksəlməyə başlayıb informasiya deməli ki, hakimiyyətin nəzarətində olan informasiya sahəsinin. Orada televiziya kanalların auditoriyası xeyli düşdü aşağı. Özünüz görürsünüz, çap mətbuatı öldürdülər, məhv elədilər, getdi süni şəkildə. Heç Avropada belə bir vəziyyət yoxdur, heç dünyada belə bir vəziyyət yoxdur. Bu analoq olmayan bir durumdur Azərbaycanda. Və onların yaratdığı bu internet saytlar, zatlar və s. yazılırlar, pozulurlar və s. Yəni, onların da təsirləri demək var. Çünki həqiqəti insanlar bilmək istəyir, haqqı bilmək istəyir və onu harada axtarır? Sosial şəbəkələrdə. Əgər bir şəxs bir gün informasiyayı yaymaq istəyirsə, nəyir? Əvvəl gedirdi, otururdu, nə bilim, mətbuat qulunda mətbuat konferansı briefing keçirirdi ki, cəmat gəlsin, bunu mətbuat nəsə yazsın. İndi oturub evində, küçədə, hardansa yayır və hamıda sonra. Əslində, bir gün vəziyyət də dəyişir. Əgər dünən biz informasiya istehsalçısıydıq, bugün insanların özləri olub artıq istehsalçı. Əslində, biz daha çox artıq onu, o informasiyanı, ilkin informasiya götürüb, onun üstündə işləyirik, onu deyək ki, tamamlayırıq, yayırıq. Amma ilkin informasiya var, çox zaman artıq insanların özündən gəlir. Bu tamam başqa bir vəziyyətdir. Bu tamam bir başqa vəziyyətdir. Yəni, hakimiyyət bunu görür. Hakimiyyət görüb ki, o nəzarəti itirir, o təsiri nəyəsi, bir böyük məsələ də təsir etmək məsələsidir. İtirib, onu görə də Əli Əsənovdan soruşurlar, qardaş, bu nədir? Əli Əsənov nə inəsən, o başqa cür işləmək də bilmir. Onca qapazlamaq, tutmaq, basmaq, iqtisadi ayaqlarını dağıtmaq və s. Ondan başqa var bacarmırdı. Ona görə də uduzu var. Və bir gün deyək ki, telekanallara mən hesab edirəm ki, əgər hökumətin nümayəndəsəri biz çıxarsaq və çıxarsaq deyək ki, iqtisadi bloku götürək. Çıxarsaq biz, bizim tanınmış ekspertlər, iqtisadiyyatçılarımız üz-üzə otursunlar, onları yiyərlər. Çünki əksəriyyəti nə iqtisadiyyatçıdır, nə bu peşənin sahibi deyək ki, mütəxəssisidir, təsadüfü adam var çoxdur orada və mən gedirəm ki, pandemiya dövrü onu xeyli göstərdi ki, bunlar təsadüfü adam var adamı, əksəriyyət orada toplaşıb oturur. Yəni, problem. Ona görə də uzaqlaşdım. KDF məsələsi əlbəttə ki, bu öz, demək olar ki, əvvəlcədən yaranan gündən öz məqsədlərini, vəzifələrini yerinə yetirə bilmədi. O ki, qaldı yeni gələn rəhbərlik, açığını kənar adamdır. Bu, media sahəsinin adamı deyil. Təkcə media sahəsinin nümayəndəsi, yəni jurnalist olmaq başqa bir şey. Bir də ki, medianın bu iqtisadi problemləri və onları necə düzəlmək və bərqərar etmək, inkişaflətdirmək mütəxəssisi deyil. Ona görə də bu çox ciddi bir şübhələr yadır. Bir. İkincisi, indiyə qədər onlar tərəfdən heç bir şey açıqlama biz görməmiş. Çünki mənə elə gəlir ki, birinci özləri də bilmir nə inəmək. İkincisi isə gözləyirlər ki, yuxarıdan nəsə tapşırıq gəlsin nə inəmək. Yuxarıda da bilmirlər nə inəmək. Sözlü kesirəm, mən sizinlə söhbətə gəlməzdən əvvəl, yəni görüşümüzdən əvvəl baxdım saytda. Saytda demək olar ki, yenilənmə gedir. Yeganə dünən üçün bir məlumatlar idi ki, çap, yəni qəzetlərə maliyyə yardımla verilməsi ilə bağlı, bəli, müsabiqə elan olunub. Yəni demək olar ki, ay, çox qaldı, gedir. Əmən qayda, əmən ölü vəziyyət, əmən ölü siyasət, mənasız. Mən sənə KDF-yə ümumiyyətlə ləğv eləmək lazımdır. Belə birbaşa prezident aparatına götürsün də pulu versinlər, daha nə lazımdır onda, görüntü yaratmaq. Birbaşa prezident aparatında bir şöbədir, yəni, kommunikasiya şöbəsi var orada, ideya, ictimai şöbədir, nədir var orada. Yəni, sizin dediyiniz kimi, ölkədə çap mətbuatı demək olar ki, yox dərəcəsindədir, yəni həmin o maliyyəni kimə verəcək? Mətbuat, çap mətbuatını dirçətmək olar. Mən deməzdim ki, o ölüb gedib tam ucu, artıq ona ehtiyac yoxdur. Amma, yəni, köhnə sistemlə... Çünki dünya praktikası göstərir ki, hələ ki, ona ehtiyac var. Hətta elektronlaşmış Estoniya kimi, Norveya kimi, Norveç kimi ölkələrdə çap mətbuatının təsiri əlbəttə ki, hələ qalır ki, amma hansı çap mətbuatı, sizin dediyiniz kimi? Yox, aydındır. Amma biz çap mətbuatını çalışdırmaq, yəni onun marağı eləmək üçün, auditoriya üçün başqa bir siyasət aparmalıyıq. Və mən yenə də qeyd etmək istəyirəm ki, mətbuat ümumi iqtisadiyyatdan onun tərkib hissəsidir.
Yəni ayrı şəkildə, hansı bir fərdi formada inkişaf eləyə bilmək. O bağlıdır birbaşa iqtisadi proseslərə və qaydalara. Yəni zəncirvaridir bir növü. Yəni, bəli, bəli, bəli. O qlobal şəkildə hər şey dəyişməlidir ölkədə. O dəyişmir. O dəyişmirsə burada da dəyişməyəcək. Deməli, proses belə də gedəcək. Yəni müsabiqənin elan olunması da bir növü, yəni köhnə prosesin davamı da yoxsa. Köhnə prosesləri bilmir neynəsin. Var eləyirlər, əgər bunu deyirlər. Sabah da mənzillər verəcəklər. Eyni qaydada, ancaq elə də mətbuat tam öləcək, onsuz da öldürüblər də, onsuz da öldürüblər, tam bastıracaq onu, yox eləyəcək, elə bir tarixdə qalacaq bir dənə ki, mətbuat olub. Sonra da keçirlər, indi də onu da eləyirlər, onlayn medialarda get-gedə öldürəcəklər və s. Tuvarda getdi. Məncə, bilsinizmi, bu siyasət, əgər belə davam eləsə, mən cəmiyyət üçün bu pis deyil əslində, cəmiyyət öz işindədir. Yeni nəsil gəlir və yeni nəsil getdikcə bu təşəbbüslər və imkanlar çoxalır, güclənir, mən belə deyərdim. Ona görə də cəmiyyət bir gün öz informasiya, demək ki, siyasətini mi deyək, öz informasiya tələbatını ödəyə bilir. Onu artıq öyrənib və təkcə burada bu istiqamətdə inkişaflar gedir, bir inkişaf gedir. Ona görə də hakimiyyət fikirləşməlidir ki, o hara gedir bu siyasətlə? O, hansı itkilərə gedir, o cəmiyyətlə təması itirmək böyük problemdir. Hakimiyyətin özü üçün də, stabillik üçün də böyük problemdir. Ona görə də çox ciddi yanaşmaq lazımdır məsələlərə. Yəni, köhnə qaydada Əli Həsənov yolunu var, davam eləsələr, daha da dərin böhrana gedib girəcəklər. Əfsuslar olsun ki, vaxtımızın azlığından sizlə danışılacaq çox məsələlər var idi. Məhz həmin o mənzillərin verilməsi dedən sonra bu yaxınlarda Hesablama Palatası 2 dəfədə yəni audit yoxlama aparılmışdı. Onun rəyini baş prokurorluğa göndərdi və qarşıdan da 22 iyul Azərbaycan mətbuatı günü gəlir. Təbii ki, 145 illiyimiz tamam olur. Yəni bununla bağlı çox suallarımız var idi sizə. Ümid edirəm ki, növbəti görüşümüzdə mətbuat günündən öncəsi ərəfəsi də sizlə təkrar görüşüb hələ də yəni mətbuat günü öncəsi dəyişilən, dəyişilməyən nələr imkan olacaq, hansı imkanlar veriləcək bu mətbuat, o məsələləri də sizlə müzakirə eləyəcək. Əziz izləyicilər, əfsuslar olsun ki, vaxt baxımından, vaxtımız sona etdiyi üçün Mehman müəllimlə maraqlı söhbətimizi burada kəsməli oluruq. İnşallah 22 iyul Azərbaycan Mətbuatı Günü rəhbəsi təkrar Mehman müəllimi qonağımız olaraq görməkdən məmnunluq duyarıq. O zaman da Azərbaycan mətbuatının yeniləşməsi ilə bağlı, saflaşması ilə, sağlamlaşdırılması ilə bağlı nə kimi addımlar atıla bilər, atılacaq. Təbii ki, mətbuat günü ərəfəsi böyük ehtimal prezident də mətbuat nümayəndələri ilə yəqin ki, bir görüş həmişəki kimi, yəni ənənəyə sadiq qalaraq bu dəfə kimlərlə görüşüləcək, bu dəfə kimlərin fikri dinləniləcək. Əgər siz dediyiniz ki, mətbuatı, yəni informasiya siyasətinin yenilənməsi ilə bağlı, yəni başqa bir kurs götürülməsi ilə bağlı nə kimi addımlar atacağı, onu zaman göstərəcək. Hələlik isə sizə sağ olun deyirik. Növbəti görüşümüzə qədər salam qalın, salamat qalın, sağ olun.